Bugün frazoloji birləşmələri öyrənək. Nədir frazoloji birləşmələr? Dilimizdə olan söz birləşmələri iki cür olur. Sabit söz birləşmələri, sərbəst söz birləşmələri. Sabit söz birləşmələrinin bir adı da frazemlərdir. Frazologizmlər də deyilir buna. Frazemlər də deyilir, sabit söz birləşmələri də deyilir. Frazoloji birləşmələrin xüsusi bir vacib məsələləri var ki, bunlara diqqət eləyərək söz birləşməsinin sabit yoxsa sərbəst olduğunu bilmək lazımdır. Onlar bunlardır. Deməli, mütləq frazoloji birləşmə məcazi mənada olmalıdır. Tərkibindəki sözlər məcazi mənada olmalıdır, öz həqiqi mənasından uzaqlaşmalıdır. Mütləq bir leksik mənanı bildirməlidir. Əsas asıl tərəfi olmamalıdır, olmur, parçalanmır. Yəni, biz bunu sintaktik təhlil eləyərkən bütövlükdə cümlə üzvü götürür və əsasən bunlar feili xəbər olur. Amma digər cümlə üzvləri vəzifəsində də iştirak edə bilər. Dildə hazır şəkildə olur. Amma formaca da dəyişə bilir. Formaca dəyişmək nə deməkdir? Yəni, qrammatik şəkilçi qəbul edə bilər. Tutaq ki, məsələn, başa düşdü, başa düşəcək, başa düşmüşdü, başa düşür və s. Artıq bunun başa düşmək frazoloji birləşməsinin qrammatik cəhətdən dəyişməsi deməkdir. Frazoloji birləşmələrin amonimliyi, sinonimliyi, antonimliyi olur. Amma burada vacib məqam ondan ibarətdir ki, mütləq şəkildə onun antonimi, sinonimi də məhz frazem olmalıdır. Məsələn, ağzına su alıb oturmaq, susmaq deməkdir. Amma biz ağzına su alıb oturmağın sinonimini susmaq deyə bilmərik. Nəyə görə? Çünki əgər burada frazoloji birləşmə dayanıbsa, o biri tərəfində də mütləq şəkildə frazoloji birləşmə dayanmalıdır. Məsələn, ağzına su alıb oturmağın frazeminin sinonimi dilini saxlamaq ola bilər.